Yer kürəsini vuran geomaqnet qasırğası güclənib. Rusiyanın tətbiqi Geofizika İnstitutunun məlumatına görə qasırğa yüksək 2-3 səviyyəsinə çatıb. Alimlərin fikrincə, G3 səviyyəsi ən azı 6 saat ərzində müşahidə olunub. Planetin maqnit sahəsinin pozulması 5 səviyyəli şkala ilə ölçülür. Burada G1 ən zəif dalğalanmalar, G5 isə ən güclü maqnit qasırğası deməkdir. G2-yə qədər olan göstərici praktiki olaraq hiss olunmur və ciddi nəticələrə səbəb olmur. Əvvəllər ekspertlər maqnit qasırğalarının avqustun 3-ü və 4-ü həftə sonu yer kürəsini vuracağını proqnozlaşdırırdılar. Gözlənilirdi ki, planetin maqnitosferində narahatlıq şənbə günü axşam başlayacaq və ən azı bazar günü günortaya qədər davam edəcək. Qeyd edək ki, geomaqnit qasırğası meto-həssas, yaşı 60-dan yuxarı olanlar və hər hansı bir xəstəliyi olan insanlarda narahatlıq yarada bilər. Belə günlərdə baş ağrısı, baş gicəllənmə, ürək bulanma, əzələ və oynaqlarda ağrı və yuxusuzluq halları baş verə bilər. Geomaqnit qasırğasının sağlamlığa mənfi təsirini azaltmaq üçün telefon, kompüter, planşet, televizor kimi əşyalardan minimum istifadə edilməlidir.